Təbii ki, çarxıdı. Hamımızı inanın ki, birimizin qolundan dartdılar. Birimizin məndə disk var. İstəsəz o diski sizə verəcəyəm. O diskdə körpə uşaqlarının gecə saat 3-də Cavanşir müəllim var. Cavanşir müəllim. Allahın qabağında tezliklə cavab verəsən. Bir yuva qur. Uşaq vaxtı biz olanda həyətdə quşlar olurdu. Biz onlara yuva tikirdik. Bir uşaq var idi. Yuvanı dağıtdı. Bizə dedilər ki, yuva dağıtmaq günahdır. Bu boyda insanın yuvasını dağıtmaq günahdır. Allah bəlovu versin sənə. Bu qədər cəmaatı bugün bura salmışsan. Allah sənin bəlovu haram olsun, burnundan gəlsin. Anqilədə tikdiyin evlər. Cəmaatın pulları ilə. Ayıb olsun. Azərbaycanı taladığı taladığı. Prezident əcəb verir bunlara nə edir. Harda dayanmazsın. Siz gedirik Axund bağına, qardaş. Bura rahat. Bura rahatdır, çəkin. Yolu bağlamayın, dedik. Yox, hey, burada daha da sən tələsmişsən. Gedək də, gedək qabağa. Biz sən necə qorxdular ki, rahat arada girməsinlər, rahat olsun. Mən qarışdırdım, mən belə bildim. Bizim hamımız ağlatdılar, birimizə dedilər, benim torbağın altını ölçmədilər, evlərin duvarlarını ölçmədilər. O olmaz, bu olmaz, hamısı ciddərinə götür, inanırsınız. Özdəki biz hamımız hökumətlə alış-veriş eləməmişik. Ayrı-ayrı bir adamlar da çıxmışdı ortaya, bir nəfər adam hamını alqı-safqı eləyirdi. Bu bir nəfər kimi idi, bir yanyörü idi, bir yardırı idi. Hökumətin planı varsa, bu insan kimdir bizlə qol çəkir? Hamısı oqda idi, oyun idi, başa düşürsün. Yedilər pulumuzu, zəhmət çəksin, Cavanşir müəllim gitsin, xaricdəki villalarını, evlərini satsın, gəlib cəmaatın pulunu paylasın. Ya da ki, o dünyada valla bilmirəm, nəyə necə cavab verəcək? Orada ki, tapış yoxdur, pul yoxdur. Bəs indi nə vəziyyətdir? Hal-hazırda vəziyyətimiz belədir ki, hərəmiz bir dərədə. Hal-hazırda bu vəziyyətdir ki, çox adamın propiskası yox, polislərdə propiskadılar. Çox adamlar məktəblərdə yatırlar. Nə gündə, nə vəziyyətdə. Ona görə biz istəyirik ki, yoldaş prezidentimiz, hörmətli prezidentimiz bu işə baxsın və bizə bir kömək eləsin, bizim kompensasiyası versin. Biz indi oradan aşağıdan girmişdir Nazirlər Kabinetində, bizi qəbul elədilər və bizə dedilər ki, bu işə baxacaqlar. Biz sizə müsbət cavab verəcəyik. Yəni, bunu deyiblər bizə. Ona görə də bunu qeyd edin ki, yoldaş bizə söz verdi ki, müsbət cavab olacaq. Az familiyasını yazmışıq, indi axsaqqal deyəcəyiz. Gəlin buradan, ki, oradan yol bağlanır. Gəlin buradan, buradan. Yazar, yazar, qoy ben intervju versin. Ben abi yazan değilim. Ben sizde kimden de şey yapayım. Hanım bey şahsiyeti seçim ben yazdım. Şahsiyeti. Yok abi, şimdi kaydır oraya. Doğru. Gəlin, mən məlumə çağırmışa gəlin. Haydir, anı çəkin, sonra bir şey çəkin. Yaxşı, bəsələ, onu çıxı çəkin. Bura, gəlin. Gəlin, gəlin. Necə edəyək, hərdən yaxın? Parka girəyək, parka. İnanın ki, səhərdən istəyirik, çəkiliş eləyir. Prezident aparatının qarşısında qoymurlar. Hürmətli prezidentimiz özü demişdi ki, mətbuat mənim gözümdür. Bu sözü demişdi, demişdi uşaqlar. Mətbuatsız. Amma qoymurlar. Mətbuatı qoymur. Çünki mətbuat çəkəndə prezident abısını televizordan görür və bunların da başını oynatır. Əcəb də eləyir. Çünki bəsdirində bu cəmatı oynatdırsa, hamımız yaşlı adamlar düşmüşük yollara. Gəl, hamımız belə düzüləyin. Hə. Di bu tərəfə, bu tərəfə. Siz belə keçin, bizə buradan dura. Sağ ol, Emil qardaş. Qabaq. Deməli, əsas aşağısısınız. Tək mən deyirəm. İndi hamımız birazdan. Əvvəl siz başlayın, sonra bir-bir danışın. Səbirdə ol. Gəl, gəl. Bir yığışan aqsaqqallarınız da var, qəşəng siz. Sağ ol.
İndicə mənə dedi ki, yuxarıdan danışdıq ki, bizə dedilər ki, gedin ora. Çıxın parka, baba, çıxın. Mən sənə dedim. Mən sənə dedim. Mən sənə dedim. İki adamı yığdı da. Gəldin ora, qəbul edənlər. Ya, özün deyirlər, bir qalın olsa, 570 min getirir. Durmayın. Bak əhlinə, hara da qaçır dursun. Gəlmə. Olmaz da, bu belə yığılışıb, belə şey olmaz. Söz danışacaq, oğlum, sənə qurban, neyinizcə? Qoca güzəl vatlar. Biz də bir işte sevdə qalmışaq. Biz dəstəliyirik, biz də siz qoymursunuz bizi dəstəliyə. Başmağa, sözümüzü biz burada, heç kəs burada hamız prezidentimizin arxasında duran insanlarıq. Həli. Sadəcə olaraq, bəzi vəzifədə olan şəxslər həm Azərbaycanın, həm bizi, həm prezidentin sözünə qulaq asmır. Prezident də eşitməlidir ki, mətbuatın köməkliyi ilə ki, cəmaatın nə problemi var, nəyi var, qoymursunuz. Qoymursunuz ki, cəmaat sözünü düşsün ki, mətbuatda prezident öz gözü ilə görsün. Nazirlər yığılırlar sırayla iclasda, hamısı dovşan kimi əsirlər. Qapıdan çıxan kimi prezidentin bir dənə sözünə əməl eləmirlər. Eləmirlər. Çünki qorxmurlar bunlar, o qədər harınlayıblar. Nazirlər qoydu cəmaatı bu gündə. Bütün Azərbaycanın milyonları çıxdı Bakıdan. Gəmilərlə, paraxodlarla bizim pullar hamısı getdi burada. O qədər harınlamışdılar. Hamız gözəl bilirsiniz yoldaşlar. Biz aşağıdan çəkiliş eləmək istəyirik, qoymurlar. Burada çəkiliş eləmək. Niyə görə? Biz prezidentimizə güldən artıq söz demirik. Biz prezidentimizə sadəcə onu demişik ki, hörmətli prezidentimiz, biz sizi dəstəkləyirik, biz sizin arxamızdayıq. Zəhmət olmasa bizə yiyə çıxın. Bizim arxamızda durun. Qabaqda seçkilər gəlir. Biz sizin, bu cəmaat hamısı sizin arxamızdadır. Sizdən xahiş edirik, bizə arxa durun. Problemimiz Sovetskidir, qardaşım. Kompensasiyadır. Zülümlə bizi çıxardıblar. Diskimiz var bizdə. Orxan oğlu var. Oğlum, bak 15 kvadrata mənə 22 min pul verildi. Bir il mənim işimi uzatdı. Gəl qol çək, olmayacaq. Mənə qol çəkdirdi. Bir dəzə sonra eşitdim ki, o balacıq kvadratları hamı ev verilib. Mənə 22 minlə pulla məni yola saldı. Belə şey olar. Bəs mən o 23 minə mən nə almalıyam? Mənim ailəm, mənim oğlum, mənim gəldim, mənim uşaqlarım. 23 minlə insan yaşayar, mən bu yerdə mən yaşayırdım. Xahiş edirik, xahiş. Özüm Ələkbərova Dilşah. Ələkbərova Dilşah. Əliyeva Elmira. İki uşağım var, iki oğlum var, iki oğul anasıyam, tək qadınam, uşaqlarımı böyütmüşəm o məhəllədə, o burada evlərdə. Min şükür deyirdi, verildi. Biz atqaz eləmədik, narazıçılığımız nədən oldu, kompensasiya verilmədi. Nəyə görə? Mənim iki dənə oğlum var, biri ev eşiyi ala bildi, otura bildi, ailəsi vardı. Mən kiçik oğlumdan kirayədə indi qalıram. Biz nə tələb eləyirik? Biz hökumətin dalındayıq, biz İlham Əliyevin, Mehriban xanımın arxasında dayanmışıq. Biz onu ilə bərabərik. Ancaq bir şərtimiz var ki, bizim kompensasiya, bizim yerdə qalan pullarımızı versin ki, biz uşaqlarımıza bir gün ağlayaq. Belə olmaz axı. Yəni, yeyintilər çox oldu. Sovetski cəmadından yeyintilər köçə-köçdə o evin içindən ölçdülər. Halbuki damlardan ölçülməli idi. Evin içindən 750 manatdan, 1500-dən verdilər. Ancaq gəl 750 manatdan da o hansı ki yerlər vardı, onları elə bilər. Onları ölçdülər. O olmaz axı, niyə bizim haqqımızı yerlər? Orada yetimdə böyüdən olur, kimsəsiz də, mənim kimi başı, məsəl üçün, sahibsiz də, orada çox adam var elə içində. Hamı bir səviyyənin adamları olmuşuq. Kəsib olmuşuq, zaten yaxşı mehriban olmuşuq, mehriban olmuşuq, məhlə cəmadı. İndi verdi, eybi yox, hərəmiz, pərəm, mən şəxsin Meşrağdan indi gəlirəm. Olmaz belənçinə, biz haqqımızı tələb eləyirik, biz artıq heç nə istəmirik. İlham Əliyevə də hörmətimiz var, Mehriban xanıma da, o yenə də deyirəm, onların arxası, biz burada miting yaradıb, dava, şava, İraq olsun, biz elə şeylər eləmirik. Kompensasiyamızı versin, hərənin neyi var, onu qaytarsınlar, çiftlik hamı otursun, yenə də kim harada bir parça nə tapırsa olsun. Bu qədər. Mən Elmira xanım
insan mən bunu tələb eləyirəm. Mənim kimlər də çox valideynlər, çox analar, atalar var. Hamımız istəyirik. Hamımız. Allah kömək olsun. Sizə nə idi, nə qədərdə? Məndə də ortaşa elə bir ki 100 kvadrata qədər sahəm var idi mənim. Elə bir ki evimin yarısını vurdular 1500-dən, yarısını vurdular 800-dən, 400-dən, 300-dən. Babamdan qalan mülkümdür mənim. Ata babamdan 1902-ci ildə. Onların da dokumentini saxlamışam, təzə kupçam da var. Mənim evimin divarlarının qalınlığı 91 metrdir. Evimin hündürlüyü 4 metr yarım idi. Özləri gələndə belə çaşıb qalmışdılar. Yedilər 42.500 pulumu yedilər. Anamı qorxusublar ki, oğluğu tutduraruq sən. Deyiblər. Amma mənə anama deyiblər ki, sən oğluğu tutduraruq. Problem yaratsan. Nə var, mənə belə... Gəlin, görək, gəlin, gəlin, kesin zəhmət olmasa. Gəlin, gəl qardaş, gəl. Keçin, da dedin, nə söz? Kərim olan Gəlin. Burada 11 min alan var. Burada 20 min alan var. Mən şəxsən 23 min almışam. 4 evladım, 10 nəvəm var. Hamısını qeydiyyatdan çıxartdılar. Hamısını atdılar polis bölmələrinə. Onkoloji xəstə oğlum var. Asma xəstəsiyəm. Gedib elə yerdə torpaq almışam, dikədə bilmirəm. 23 minə neynəmək olar 15 ailəyə? Hamısı deyir ki, qol çəkmişəm, mənə pul ver. Qol çəkmişəm, mənə ev ver, evlatlar. Mən bunları necə bir yerə yoxlarım? O pul verdiyim pul. Olsa canla başla gedəcəklər. Şəhid olmağa da razıdırlar. Amma bunlara yaşay üçün yer versinlər. Mən tələb edirəm. 23 günə heç nə eləyə bilməmişəm. Hamız küçələrdəyik. Ya mənə kompensasiya versinlər. Bütün avukatlar adına danışıram. Ya kompensasiya versinlər, ya da bir ev versinlər ki, mən uşaqlarımı ora yığım, orada yaşayım. Çox sağ olun. Qurçağı evləriniz, sənətli evləriniz bir Allaha and olsun. Əgər mənim prezidentim bilirsə, Allaha inanırsa, Allaha and olsun, 20 min həmin evdən ötürü borcum var. 24 mini verirəm Cavanşirə, görüm gedib nə ala bilər? Mən də gedib belə ev almışam, nə sənadı var, nə şey, iki ailə, üç ailə bir evə yoxdur. Cavanşirin bir dənə restoranda oturduğu qiymətdir həmin 24 min. Bu cəmat yazıqdır, öyle özləri yediyi kimi, heç olmasa bu cəmat bir normal şərait istəyir. Başqa bir şey istəmirik, uşaqlarımızı qeydiyyəsi salmağa bir ev istəyirik, başlarını soxmağa bir yer istəyirik. Olmaz bu burada, 14 baş ailəni 45 min pullan çıxartdılar, töydülər çölə, məcbur, məcbur. Bu qədər haqsızlıq olar. Mən bilirəm ki, istər prezidentimiz olsun, istər Mehriban Əliyev olsun. Mən bilirəm ki, bu şeylərdən xəbəri olsa, həmin nazirləri də, həmin o sədirli elgənlərin də hamısının cəzasını verər. Sadəcə olaraq mən arxayınam, bilirəm ki, xəbəri yoxdur. Ona görə də çox xahiş edirik, prezidentimizdən kömək eləsinlər bizə. Bizim hamına hörmətimiz bəli. Hamına bizim ölkəmizə də, devlətimizə də, prezidentimizə də. Mehriban xanıma da hörmətimiz var. Xahiş edirəm bizim səsimizə səs versin. Mehriban xanım bakılılara başa düşür. Bəli, başa düşən. 6 manat, 7 manat gündə yol pulu vermək nə deməkdir? Biraz yüksənləri özümüzə istəmirik güldürək. Nəyə görə? Biz bura yığışmamışıq ki, İraq olsun, nəsə bir pis əməllərə görə. Yox, yox. Yox, yox, bəli. 15 il manada Baysinədə verdilər 1500 kvadratı, bizə də indi sökləndə 2018-ci ildə həmin pulu verdilər 1500-i. Pullar da düşdü, ev arvaç oldu, tək nəzərə alınmadı da bu. Evlərin üstü yazılmadı, kvadrata vurulmadı, evin altı hesablanmadı. Yəni ki, çox pullar kesib, haqqızda oldu. Bizim zamanatın şikayətimiz oldu ki, bizim şikayətimiz nəzərə alınsın, bizim kompensasiyamız verilsin. Xahişimiz budur prezidentimizdə. Hacı onun üçün çalışırıq. 44 kvadratdan 32 kvadratla mən pul verdilər. İndi uşaq qeydiyyatsız yaşayır. Oğlum da özüm də. Qeydiyyatı yoxdur. Ev almışım. Aladağa, Bündüzsüz Qaradağa. Şəhərin göbəyində yaşayır. Lazım olan şey. Lazım olan çox qəzalı vəziyyətdədir. İndi gedib çək edə bilərsiniz, görə də bilərsiniz. Evlər uçur. Əməl bu gecə mən uşağımı götürüb küçəyə qaçdım. Kuxuna belədir. Cır, interesini bir səs çıxartdım. Gördüm ki, ev başladı aralanmağa. Uşağı götürdüm küçəyə qatdım. Neçə ildə orada yaşayırsınız? 2003-cü ildən orada yaşayırıq. Bəs əvvəl elə problemlər var idi? Yox, 2010-cu ildən başlayıb sürüşmə. 2010-cu ildən başlamana baxmayaraq, dəfələrlə Nazirlər Kabineti, icra başçı İlqar müəllimin o yalandan vədlər verdi. Axır çıxartdılar, yeri dəyişdilər. Yalandan yeri dəyişdilər, çünki yer dəyişmədi. Bizə heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Evlərinizin sənədi varmı? Var, hamımızın sənədi var.
hamının sənədi var. İstəyir qupçası olan, istəyir bu dövləti torpağı satan sərəncamlar. Sabah durub mənə həyətdə nəsə tiksən, avtomatik tökülüşürlər ki, heç nə tikmə, ha, bura sürüşmə zonasıdır. Amma gəlginən ki, sürüşüb təpəmizə uçur, heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Çox bərbad vəziyyətdir. Fövqəladan rəyi var mı? Var, fövqəladan rəyi də var ki, bu evdə yaşamaq olmaz. Təhlükəlidir, vətəndaşın qazı işığı kəsilsin, küçəyə çıxarılsın. Amma gəl kompensasiya verən yoxdur. Gəl biz yaxşı çıxaqın, hara çıxaq? Deyir, gəl öz vəsaitinlə çıx. Vəsaitimizlə hara çıxaq? Öz vəsaitimizlə hara çıxaq? Özümüzün imkanımız var, dövlət iş verib mənə. Geologiya, deyir, məndə də var. Özümüzlə, Məcidova Səriyyə Tahir qəzə. Təxminən neçə ailə bu? 40 ailə, 40 ailə. Özün yazdıdır, qəzalı yazıbdır. Mənim evim bir əsrdən yuxarıdır. Bir dəqiqə bir verin. Bu Vətə müharibəsində əvvəl olmuş iki qəhrəmanın evidir. Bir əsrdən yuxarı müddəti var, müddət bitmiş evdir. Ev başımıza olsun, bizim evinin yuxarısında evlər tikilib təzə məhlələr. Onların suyu bizim evin altından gəlir gedir. Ev bütün çöküb. Yaşaya bilmirik orada. Ev içərdən başımıza olsun. Köhnə evdir, qədim evdir. Mən xahiş edirəm, bizə işimizə baxsınlar. Biz nə gündə yaşayırıq. Böyük ailədir, vətən müharibəsində həlak olub bir qaynatamı qardaş. Qaynatam da yaralı qaydı müharibədən, 41-45-də. Bizim orada ailəmiz böyükdir. Gəlib bizə baxırlar, deyir ki, siz hələ burada yaşaya bilərsiniz. Ev uçulur başımıza. Böyük divarlardır, necə çatlayıbsa, biz orada qorxu-qorxu yaşayırıq. Başımıza uçursa, ondan sonra bizə verdiyi maddi yardım bizə lazım deyil. Bizə indi köməkli eləsinlər. Neçə vaxtı problem? Təzə evlər tikiləndən sonra oldu. Bizim o evlər möhkəm idi, çatlamırdı. Təzə evlərin suyu, kanalizasiyası yoxdur. Bütün onların suyu bizim evlərin altından gəlir gedir. Evin içində su çıxır. Divarlar açılıb nə gündədir? Zırh idi, çəkiliş da? Eləyə bilərsin. Zırh idi. Bəli, bəli. Nə gündə yaşayırıq biz əziyyətlə. Hər günü qorxa-qorxa yaşayırıq orada. Biz nəyə gündük? Kömək eləyin. Prezidentə çatdırın da bizim sözümüzü. Biz prezidentə arxalanırıq. Güvənirik ki, bizə bizim söhbətimizi qulaq asın deyə sözümüzə. Mehriban xanımdan da xahiş edirik. Prezidentdən də xahiş edirik. Bizim vəziyyətimizi nəzərə alsınlar. Mən Böyük Vətən Müharibəsinin ailəsindəyəm. Mən 37 ildir gəlin köçmüşəm. Mənə deyir ki, sənin sənətin yoxdur. Sənət evin nənəsinin adınadır yoldaşımın. Onu da iki dənə oğlu müharibəyə göndərib. Biri qayıtmayıb, həlak olub. Zırda abidə var, abidədə Ağamirza Xəmirza oğlunun adı var. Onun ailəsini, onun adını daşıyan oğlan bəs nə vəziyyətdə yaşayır? Nəvəsi. Həyətdə 3 dənə ailəyik biz. Həyətdə onların kökünün ailəsiyik də biz. Deyir ki, adınıza salın evlərdir. Mən necə salım adınıza? Biz orada qəzalı vəziyyətdə yaşayırıq. Mən nə edəm adıma salma? Məni çıxartsın orada. Yaşaya bilmirik biz orada. Uşaqlar, 3 dənə ailəyik biz hal-hazırda həyətdə, bir nömrədə. İndi onları xahiş edirəm ki, bir dənə bizə məsələmizə baxılsın. Ekologiya Sərvətlər Nazirliyi 3 il bundan qabaq təsdiq edib ki, burada çökmə oturma qədim evdir bu. Çöküb, ev çöküb. Deyir, get bər, fövqəladə hallarla əlaqəsi yoxdur. Necə əlaqəsi yoxdur? Ev çöküb, ev çöküb. Yarıdan dönüb, bölünüb, ev fırlanıb. Mən orada necə yaşayayım? Uşaqların səhərə kimi mən axıranlıq eləyirəm ki, uşaqların başına uçulmasın ev, durab qaçaq evdən biz. Nəyə biz, hara deyə dərdimiz? Salam öküm, hətəm Allah verdiyim 45 beydə yaşayıram, Suraqanım. Eyni vəziyyətdir, yəni bizim zamanın müraciəti odur ki, yəni bu Nazirlər Kabineti, Prezidentimiz baxsın bu işlə məşğul olsun, bizə köməkliyini əsirgəməsin. Biz istəyirik ki, yəni bizə birinci mərhələdə cəmaatı köçürdüblər, çox bərbad vəziyyətdə köçürdüblər. Biz istəyirik ki, heç olmasa bizim cəmaata normal bir ev şəraiti qurmaq üçün kompensasiya ayrılsın. Bir də bizə elə bir torpaq sahəsi versin ki, orada kommunal xidmətlər də olsun. Kommunal xidmətlərdən əlavə, yəni biz gedib daha birinci mərhələdə kimi əzab əziyyət çəkməyək ki, kanalizasiya sistemi yoxdur. Cəmaat torpağı qazır, onun içindən su çıxır. Yəni belə çıxır ki, biz sürüşmədən İndi də gedib dəniz suyunun problemindən, ya kanalizasiyaların suyunun problemindən orada dərdimizin üstünə dərd gələcək. Ona görə xahiş edirik prezidentimizdən, Nazirlər Kabinetindən ki, bu işlə məşğul olsunlar, yəni bizim icra hakimiyyətinin köməkliyi ilə elə bir kompensasiya, elə bir torpaq sahələri ayrılsın ki, biz gedək normal balalarımızdan, körpə balalarımız var, hamı qalıb dəhşət, qorxu içindəki nə vaxt biz
bu problemdən canımız qutaracaq. Köməkliyiniz istəyirik sadəcə olaraq. Təşəkkür edirəm. Siz də oğlum nişanlıdır. Qapılarda qalıb gəlir. Mən gətirə bilmərəm. Mən 2 dənə həqiqi əsgər göndərmişəm. Xidmətə gedib gəliblər. İndi mən oğlumun birini evləndirmişəm. Birini evləndirməyə də şərait yoxdurdu. Mən uşağı gəlinə hara gətirməyə və özüm 37 ildir orada nə zülümlə yaşayıram. Köhnə qədim evlərdir. Daşlar, qədim daşlarla tikilmiş evdir. Çatdaqlar nə boyda açılıb. Biz o daşlar açılıb başımıza tökülsə orada salamat adam çıxmayacaq. Ondan sonra bizə kömək eləməyin xeyri də yoxdur. Həftədə elə biz, həftədə 10 günlər biz şey edirik, damın üstün maz deyirik ki, səmək deyirik ki, evin içində yağış olmasın. Bir həftə keçir gəlində görsən ki, damın üstündə. Bir gün o dam düşəcək evin içində. Anladın ki, evin içində yatırıq. İki mərtəbəli evdir, ikinci mərtəbədə çöküzü üstündə. Yəni, ikinci mərtəbədə evin biri qalır, birinci mərtəbədə biz qalırıq. Harbi veteranın evidir. Hamımız bir yerə yığışa bilmirik. Lab yuxarıda da qalsaq aşağı düşəcək, aşağıda da qalsaq yuxarıdakı üstün. Yəni, para deyirik, hələ deyik, baxılacaq, baxılacaq, ancaq yola verirlər, ancaq elə ötürürlər. Müharibədə həlak olmuş iki qəhrəmanın evidir bu. Bəzi məmurların ispatından bu prezidentin nüfuzunu salırlar. Mənim adım İsmailov ilə ilə Ağadadaş qızı. Mən çoxdan ərzə vermişəm, şikayət eləmişəm. Baxan yoxdur, heç gəlib bayırdan şəkillərini çəkiblər, çatdaqlarını. İçəridən çəkiblər, onu yapışdırmayıblar. Bayırdan çəkdiklərini yapışdırırlar. Deyir, siz hələ orada yaşaya bilərsiniz. Yol verilməz də deyir. Sizin deyir, eviniz fövqəladə hallarla deyir, əlaqəsi yoxdur. Necə əlaqəsi yoxdur? Ev çökür, batır, gedir. Ev başımıza uçub gedəndən sonra... Kim sənə qapdı bu ağlamda? Yəni sabah yox bir gün, bir də orada görüşürüm. Çünki icradan, bəli, çünki icradan da çox şahsılı. Bunu Maliyyə Nazirliyi icraya göndərəcək, ona görə. Maliyyə Nazirliyi göndərmək üçün bunlar indi işləyəcəklər. Çatacaq bu söhbət möhtərəm prezidentimizə. Oradan üzə nəsə bir, bura əmir gələcək və yaxud nəsə bir şey gələcək. İnşallah, müsbət cavab aldıq ümumiyyətlə. Sağ olun. Hamısı geçsin evə indi. Hamı gəlsin. İcraya hamısı gəlsin. İcraya hamısı gəlsin. Nə çox adam olsa belə yaxşı olur. İndi davam edəcəksin. Bəli.